çox gözəl ifalarla səhər saat 9-dan bəri başladı bizim verilişimizi. Ta bu dəqiqələrə qədər davam etdi bu bərabərliyimiz. Abgülü müşahidə etdilər. Çox istedadlı bizim ifaçılarımız. Xəyyam Məmmədov kamançada, Ələsgər Məmmədov tarda. Abgül minnətdarıq. Uğurlar arzu edirik. Nailiyyətlərin, yeniliklərin çox olsun. Yarat, biz de her zaman seni ışıklandırmaya hazırız. Çok sağ ol, aziz dostum. Minnettarlığımız. Programımız ise devam edilir, aziz tamaşaçılar. Ve qeyd etmek istedik ki, bugün çok ehemmiyyatlı günlerden biridir. Azerbaycan'ın ulu önderi Heydar Aliyev söyleyirdi ki, her bir halkın milliliğini, onun milli mənəvi değerlerini yaşadan ve təbliğ edən dilidir, bu dilden süzülüb gələn gözəl sözlerdir. Bugün, aziz tamaşaçılar, beynəlxalq söz ve mətbuat azadlığı günüdür. Bizim növbəti sujetimizde Azerbaycan mətbuatı hakkında danışılacak. Ardından isə mövzunu studiyamızda qonaqlarla devam edəcəyik. Zəngin və şərəfli yol keçən Azərbaycan mətbuatı özünü yüksəliş mərhələsini yaşayır. Bu yeni inkişaf dövrünün təməlini qoyan Ulu Öndər Heydər Əliyev hər zaman mətbuatın cəmiyyətə təsir gücünü yüksək qiymətləndirib, mətbuat və söz azadlığı, kütləvi informasiya vasitələrinin maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirib. Müstəqillik dövründə Azərbaycan mətbuatı ilə bağlı ilk fərman Heydər Əliyev tərəfindən imzalanıb. 1999-cu ildə kütləvi informasiya vasitələri haqqı beynəlxalq tələblərə cavab verən qanun qəbul edilib. Heydər Əliyevin 1998-ci il 6 avqust tarixli sərəncamı ilə Azərbaycanda senzura ləğv olundu. 2001-ci il dekabrın 18-də ölkənin əsas kütləvi informasiya vasitələri və jurnalist təşkilatlarının rəhbərləri ilə görüşən Ulu Öndər mətbuatın problemlərini müzakirə etdi. Həmin görüşdən sonra bəzi problemlər operativ həllini tapdı. Qəzetlər əlavə dəyər və mənfəət vergisindən azad edildi. Onlara kreditlər ayrıldı. Bugün müstəqil mətbuatın formalaşması və inkişafına xidmət edən siyasət Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkəmizdə söz və mətbuat azadlığına, kütləvi informasiya vasitələrinə ən yüksək səviyyədə diqqət və qayğı göstərilir. Azərbaycanın artan iqtisadi imkanları mətbuatın inkişafı yolundakı çətinliklərin aradan qaldırılmasına, onun aktual problemlərinin həllinə şərait yaradır. Prezident İlham Əliyevin 2008-ci il 31 iyul tarixli sərəncamı ilə 2009-cu il aprelin 3-də Prezident yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun yaradılması, azad medianı inkişaf etdirmək, mətbuatın maddi-texniki bazasını möhkəmləndirmək, jurnalistlərin sosial vəziyyətini yaxşılaşdırmaq məqsədi ilə atılan mühüm addımlardandır. Fondun əsas məqsəd və vəzifələri kütləvi informasiya müstəqilliyini dəstəkləmək, informasiya sektorunda yeni informasiya kommunikasiya texnologiyalarının tətbiqini stimullaşdırmaq, həmçinin cəmiyyət və kütləvi informasiya vasitələri arasında səmərəli əməkdaşlığı genişləndirməkdir. Vəzifələrdən biri dövlət və cəmiyyət üçün əhəmiyyət kəsb edən, habelə kütləvi informasiya vasitələrinin fəaliyyətini təkmilləşdirməsini nəzərdə tutan və inkişafını dəstəkləyən proqramları, layihələri və digər tədbirləri maliyyələşdirməkdir. Bütün bunlar Azərbaycanda kütləvi informasiya vasitələrinin inkişafı, jurnalistlərin sosial şəraitinin yaxşılaşdırılması hər zaman dövlət başçımızın diqqət mərkəzində olduğunu sübut edir. Beləliklə, bir daha yada salaq ki, bugün beynəlxalq söz və mətbuat azadlığı günüdür. Əziz tamaşaçılar, sujetimizdə Azərbaycan mətbuatının keçdiyi təbii ki, çox böyük bir inkişaf yolu var. Onu bir sujetə sıxışdırmaq qeyri-mümkündür. Amma vacib məqamları çalışdıq dilə gətirək. Mövzunu studiyada davam edirik qonaqlarımızla. Xalq Cəbhəsi qəzetinin baş redaktoru Elçin Mirzəbəyli bizim qonağımızdır və Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Siz özünüz sözlə işləyən adamlar, mətbuatla işləyən adamlarsınız. Ona görə sizə də bugündən təbrik payı düşür. Gününüz mübarək olsun. Çox sağ olun Elçin müəllim. İstəyirəm söhbətimizə bir balaca başqa kontekstdə başlayaq. Sonra artıq mətbuatımızın bugününə və mövcud olan məsələlərə gələcəyik. Aristoteldən gözəl söz nədir soruşurlar. O cavab verir ki, məntiqə uyğun, qulaq asanları yormayan və kimsənin ibrət götürəcəyi söz gözəldir.
İndi bu sualı sizə ünvanlasaq. İllərdir sözlə işləyən insanlar. Siz necə cavab verərsiniz? Gözəl söz nədir, Elçin müəllim? Başlayaq sizdən. Bir media mənsubu üçün gözəl söz ilk növbədə məsuliyyətli sözdür. Çünki məsuliyyətin arxasında bütün dəyərlər, bütün prinsiplər dayanır. Bəşəriyyət yarandığı gündən sizin də qeyd etdiyiniz kimi sözə müxtəlif münasibətlər olub. Azərbaycan klassik şairləri də sözlə bağlı müxtəlif fikirlər səsləndiriblər, müxtəlif şeirlər söyləyiblər. Böyük Füzulinin sözüm sözlə bağlı söylədiyi, yazdığı şeiri hər kəs xatırlayır orta məktəb illərindən. Və təbii ki, bu baxımdan dünyada nə qədər insan varsa, bir o qədər sözün rəngi və çaları var. Gözəl söz onu ifadə edənin şəxsiyyətindən və yanaşmasından birinci növbədə çox asılıdır. İnsan nə qədər pozitifdirsə, insan nə qədər dünyanı gözəl görmək istəyirsə və qarşıdakı insanlara o yüksəklikdə dəyəri verirsə, onun ifadə etdiyi sözlər də bir o qədər gözəl görünür və gözəl ifadə olunur. Bu baxımdan da sözü dəyərə mindirən də insanlardır, onu dəyərdən salan da insanlardır. Bəli, bəli. Əruz mənim, siz necə cavab verərsiniz? Bilirsiniz, mən buna biraz peşəkar istəyirəm, yanaşıram ki, söz ümumiyyətlə mətbuat vasitəsilə, mətbuatda çalışan bir jurnalist kimin sözün vicdanla, sözlə davranmaq, sözün özü ilə vicdanla davranmaq və çatdırarkən heç bir təhrif olunmadan və heç kimi hüquqlarını pozmadan, heç kimi aşağılamadan çatdırılan bir vasitədir. Mən belə hesab edirəm ki, sözü, bilirsən, sözün fəlsəfi mənası çoxdur. Oturub bunu filosof diliyilə sözün fəlsəfi mənasını axtarmaqdandırsa, mən peşə baxımından deyirəm ki, jurnalist sözünlə oynayan yeganə, belə deyək, peşə sahibidir ki, sırf sözlə oynayır. Yəni, sözü yeri gələndə oynadır başqa istiqamətə, istəyir başqa istiqamətə yönəldir və ən sonda sözü cəmiyyətə çatdırır və mən istəyərdim ki, peşə sahibləri, yəni sırf jurnalistikada çalışan insanlar sözü olduğu kimi, yəni cəmiyyətə xeyirli söz kimi çatdırsın. Mən belə istəyərdim. Əslində, yaxşı çağırışdır. Çünki bugün ehtiyac var buna. Bugün mövcud durumu hamımız bilirik. Müəyyən saytlar var ki, bu baxımdan mən istədim onu. Çaşqınlıq yaradırlar insanlarda. Əslində, bütün bunlar vacib bir mesajlardır. Beynəlxalq söz və mətbuat azadlığı günüdür, Elçin müəllim. Və Azərbaycan mətbuatı istəyirik beynəlxalq müstəvidə necə görünür, hansı yerdədir? Bir qədər bu məsələyə münasibətlə davam edək söhbətimizin. Fərqli dəyərləndirmələr var. Azərbaycan mətbuatı son illər ərzində kifayət qədər böyük bir inkişaf yolu keçib və Azərbaycan dövləti az sayılı ölkələrdən biridir ki, mətbuata bir mənalı dəstək verir və bu dəstək özünü təkcə söz və fikir azadlığının qorunması istiqamətində qanunvericilik bazasının təkmilləşdirilməsində deyil, eyni zamanda mediaya göstərilən digər istiqamətdə dəstəklərdən həm mənəvi, həm də maddi dəstəkdə özünü biruzə verir. Artıq uzun illərdir ki, bildiyiniz kimi, Azərbaycanda Mətbuat Şurası fəaliyyət göstərir və Mətbuat Şurası media qurumlarında peşəkarlıq, peşə etikasının qorunması istiqamətində kifayət qədər ciddi adımlar atır, kütləvi informasiya vasitələri haqqında konsepsiya Azərbaycanda qəbul olunub, konsepsiya uyğun olaraq kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yaradılıb və hər il fond Azərbaycan çap mediasına dəstək verir, müxtəlif layihələrin həyata keçirilməsində müvafiq adımlar atır. Şübhəsiz ki, bütün bunlar ilk növbədə Azərbaycan Prezidentinin mediaya verdiyi dəyərdən və göstərdiyi diqqətdən qaynaqlanan bir faktordur, amildir. Və illər keçdikcə, zaman keçdikcə mətbuatın da maddi texniki bazası möhkəmlənir. Nəzərə almaq lazımdır ki, Azərbaycan müstəqil mətbuatının yeni dövr müstəqil mətbuatının tarixi bir o qədər də böyük deyil. Azərbaycanın müstəqilliklə bərabərdir və bu müddət ərzində Azərbaycanın dünya media qurumları arasında Azərbaycan kütləvi informasiya vasitələrinin yerinə diqqət yetirsək, bu prosesin ildən ilə sürətləndiyinin və bu şahidi olaraq artıq ölkədə çox sayılı media qurumları var ki, müxtəlif dillərdə informasiyalar yayırlar və dünyanın aparıcı agentlikləri ilə, aparıcı kütləvi
kütləvi informasiya vasitələri ilə yaxından əməkdaşlıq edirlər. Azərbaycan ayrı-ayrı media qurumlarının təmsilçiləri beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycanı təmsil edir və Azərbaycandakı media mühiti ilə bağlı dünyaya informasiya verməyə, məlumat verməyə cəhd göstərirlər. Bu baxımdan bütün ümumi kontekstindən yanaşanda təbii ki, Azərbaycan mətbuatının perspektivi kifayət qədər işıqlı görünür. Həm də ona görə işıqlı görünür ki, Azərbaycan dövləti mediadan hər hansı bir təmənna güdmədən onun arxasındadır. Bu isə birinci növbədə ölkə konstitusiyasının prinsiplərinin qorunmasına yönəlmiş addımlardır. Bu isə ilk növbədə Azərbaycan dövlətinin media və söz azadlığına verdiyi dəyərdən qaynaqlanır. Mən istəyərdim ki, buna bir balaca... Gəlin, biz beynəlxalq söz və mətbuat azadlığından, yəni ümumi dünya mətbuat azadlığından danışırıqsa, birinci dünyada mətbuatın yerini və rolu haqqında bir qısa bir fikir yürüdüm mən. Baxın, bugün ümumiyyətlə dünyada mətbuatın yaşı qocaman olsa da, o cümlədən Azərbaycanda 1875-ci ilə gedib çıxsa da, amma ümumi dünya mətbuat günü nə vaxt təsis edilibdir? Yəni 91-ci ildə bilirsiniz bu müzakirələr başladı və 93-cü ildə BMT-nin baş assambleyasının qərarı ilə, dekabrda qərarı ilə mayın 3-ü ümumdünya mətbuat günü kimi artıq tarixə düşdü. Yəni 91-ci ildən, 1991-ci ildən mətbuatın, yəni ümumdünya mətbuat günü kimi qeyd edildi. Ya bu proseslərdə dünyada baş verən proseslə baxın. Mən müqayisə aparacağam Azərbaycan və dünyada baş verən proseslər. Həmin dövrdə, yəni 91-ci illərə bir baxın. Deməli SSR-nin dağılma ərəfəsi, SSR respublikalarının ayrılma ərəfəsi, dünyada baş verən qlobal problemlər, onun arxasından gələn jurnalist hüquqlarının pozulması həmin dövrlərdə. Amma sonradan, bax, məhz ona görə o ümumdünya mətbuat günü meydana gəldi. Yəni, insan haqlarının, insan jurnalist hüquqlarının fəaliyyətinin tənzimlənmək məqsədi ilə bəyannama qəbul olundu və onun arxasından isə yəni, bu qərar qəbul olundu. Demək istəyirəm, yəni, həmin dövrdən başlayan mətbuatı mən istəyərdim bir balaca xarakterizə edeyim. Bilirsiniz, baxın, bugün özündə, yəni ötən illərlə müqayisədə, bilirsiniz, dünyada kütləvi şəkildə Avropa ölkələrində, deyərdim ki, yaxın şərqdə jurnalistlərin hüquqları pozulur. Mən demirəm ki, tam şəkildə belə bir vəziyyətdir, yox. Yəni, ümumilikdə götürəndə yəni, bu hallar mövcuddur, bu gündə mövcuddur. Amma mən Azərbaycanı müqayisə eləmək istəyirəm. 90-cı ildən sonra Azərbaycanda gedən hüquqi dövlət quruculuğu prosesində Ulu Öndərin rəhbəri, belə deyək, 93-cü ildə hakimiyyətə gəldiyindən sonra yəni, birinci məqsəd demokratik hüquqi dövlətin qurulması prosesinə start oldu. Yəni, istiqamət, prioritet istiqamət eyni zamanda vətəndaş cəmiyyətinin bu dövlət quruculuğu prosesinə qoşulması məqsədi oldu. Və bununla da mən deyərdim ki, elə 95-ci ildə konstitusiyanın hazırlanmasında söz azadlığı, fikir pluralizmi, mətbuat azadlığı, insan haqlarının qorunması ilə bağlı maddələr məhz 95-ci ildə konstitusiyası alındıqdan sonra və ümumxalq səs verməsində bunun qəbulundan sonra mən deyərdim ki, artıq mətbuatın inkişafı üçün, azad sözün, vicdan azadlığının inkişafı üçün mümbit hüquqi baza formalaşdı. Və bunun üzərindən artıq Azərbaycan deyərdim ki, tam şəkildə demokratik mətbuat formalaşması prosesinə həmin dövrlərdən start verdi. Sonradan 98-ci ildə senzuran ləğvi və bu xronologiya burada səsləndi. Mən istəmirəm xronologiya barədə yəni detalları ilə deyim, amma yəni məhz senzuran ləğvi və mətbuata yardım, bilirsiniz, ənənəvi mətbuatın həmin dövrdə nəşriyyata kütləvi şəkildə borcu var idi. Yəni Ulu Öndərin konkret tapşırığı ilə o dövrdə, yəni bu mətbuatın borclarının dondurulması və s. Bu proseslər mətbuatın deyək ki, inkişafını stimullaşdırdı. Və bugün artıq bu ayaqları
Elçin Bey de dedi. Yani artık o formada devam edilir ki, biz belə deyək, beynəlxalq jurnalist kaynağı, dünya jurnalistleri ilə, dünya mətbuatı ilə artıq biz rəqabətə girmişik. Və mən bir məsələni deyim. Azərbaycanda insan haqlarının, söz mətbuatının qorunması ilə bağlı Azərbaycan nadir ölkələrdən biridir ki, həm İslam Əməkdaşlıq Təşkilatının üzvüdür, eyni zamanda Avropa Şurasının üzvüdür, tam hüquqlu üzvüdür. Siz baxın, müqayisə baxın. Yəni, həm Şərqin, Asiyanın aparıcı ölkələrindən, lider ölkələrindən biridir və eyni zamanda, yəni özündə dəyərləri, milli mənəvi dəyərləri saxlamaq şərti ilə Azərbaycan dünyaya inteqrasiya edib. Yəni, eyni zamanda Avropa qəbul edir ki, bəli, Azərbaycan inkişaf eləmiş, hüquqi cəhətdən inkişaf eləmiş dövlətlərdən biridir. Məhz onun nəticəsidir ki, 2016-cı ildə mən bir nüansı da deyim sizə, deməli, xəbər agentliklərinin Bakıda 5-ci konqresi keçirildi. Yəni, dünya xəbər agentliklərinin konqresində bütün dünya agentliklərinin rəhbərləri gəlmişdi. Yəni, onlar Azərbaycanın əgər hüquqi dövlət kimin demokratik düşüncənin sağlam inkişafı bölgəsi kimin qəbul etməsəydilər, yəni bu konqresin bura salınmasında mane olardılar. Demək istəyirəm, yəni bu faktlar göstərir ki, bəli, Azərbaycanda prioritet istiqamət, dövlətin və konkret cənab prezidentin prioritet istiqaməti hüquqi dövlətin qurulmasında mətbuatın rolunu artırmaq, eyni zamanda düzdür, bu proses artıb başa çatıb və bunu, belə deyək, bu vəziyyətdə mətbuatın söz və mətbuat azadlığını təmin etmək məqsədi ilə, yəni belə deyək, aparılan işlərdir. Yəni burada biz bayaqları qeyd elədik. Baxın, hansı bir dövlətdə bəlkə də barmağından sayıla bilər ya bilməz. Mən yəni buna görməmişəm. Yəni jurnalistə dövlət tərəfindən mənzil verilir, pay verilir. Yəni, bilirsiniz ki, bu aydın məsələdir ki, jurnalist öz əməyi ilə, yəni öz aldığı məvacib ilə, yəni mənzil alması uzun müddət vaxt tələb edən bir şeydir. Amma Azərbaycanda artıq, bilirsiniz, bu proses, bu ənənə başlayıb, 156 ev verilib 2013-cü ildə, onun arxasından yenə bu günlərdə yenə veriləcək. Yəni, demək istəyirəm, yəni, bu ənənə başlayıb, bax, bu göstərir ki, dövlət mətbuat nümayəndəsi üçün, mətbuatın inkişafı üçün nə mümkünsə onu eləyə bilir. Mən istəyərdim ki, indi yəqin ki, sizin sualınız ola bilər müasir media ilə bağlı, bir müqayisə aparım. Məsələn, Avropa ölkələrinin əksəriyyətində internetdə məhdudiyyətlər var. Hansısa formada, qanuni şəkildə onlar qanuna salıb blogerlərin fəaliyyətinə, sosial şəbəkələr istifadəçilərinin fəaliyyətinə və xüsusilə internetdə bəzi məsələlərə qadağalar qoyulub, məhdudiyyətlər qoyulubdur. Amma cənab prezident dəfələrlə çıxışlarında gəlib ki, Azərbaycanda internet azaddır və onun nəticəsidir ki, bugün Azərbaycanda 70% internet istifadəçisi var. Azərbaycan əhalisinin 70% internet istifadəçisidir. Bax, bu bizim internet azadlığının göstəricisidir. Doğrudur, doğrudur. Minnətdaram sizə. Bir qədər də müasir mediamızın durumu ilə bağlı, Elçin müəllim, sizdən istəyirik söz eşidək. Perspektivləri necə qiymətləndirirsiniz? Gənc gələn kadrlara necə qiymət verirsiniz? Gələcəyini necə görürsünüz? Çünki biz danışırıq ki, böyük bir inkişaf yolu keçdiyi və təbii ki, bugün olan mətbuat bu dünənki mətbuat deyil. Təbii, bundan sonra bir 15-20 il sonraki mətbuat da bugünkü olmayacaq. Necə qiymətləndirirsiniz və görürsünüz onun perspektivlərini? İnformasiya və kommunikasiya texnologiyaları inkişaf etdikcə, təbii ki, medianın inkişafı üçün kifayət qədər ciddi imkanlar yaranır və bununla bərabər eyni zamanda medianın qarşısına da yeni çağırışlar çıxır. Və təbii ki, Azərbaycan mətbuatı bugün informasiya və texnologiyalarının inkişafı ilə ayaqlaşmaq üçün çox sayılı layihələr həyata keçirilir. İnternet media, bəzi müəllimdə qeyd etdik ki, Azərbaycanda inkişaf edir, sosial şəbəkə iştirakçıların
sayı artır. Təbii ki, indiki şəraitdə informasiyanın artıq günlə deyil, saniyə ilə ölçüldüyü bir zaman kəsiyində mediyadan daha böyük peşəkarlıq tələb olunur. Bu sahədə problemlər şübhəsiz ki var və bu problemlər təbii ki, yalnız Azərbaycanda deyil, bütün dünyada var və ayrı-ayrı media təşkilatları ən müxtəlif səviyyələrdə internet medianın yaratdığı problemlərlə bağlı çoxsaylı müzakirələr aparırlar. İnternet hüquqi anlayışı artıq müzakirəyə gəlməkdədir. Ən böyük problemlərdən biri ondan ibarətdir ki, əgər çap medianın fəaliyyətini müvafiq qanunlar tənzimləyirsə və onların bu qanunlar çərçivəsində fəaliyyətini tənzimləmək qısa müddətdə mümkündürsə, internet mediada bu prosesi tənzimləmək kifayət qədər mürəkkəb görür. Şübhəsiz ki, Azərbaycan qanunvericiliyi bu yaranmış reallıqlara, mövcud vəziyyətə uyğunlaşır, bu istiqamətdə kifayət qədər addımlar atır. Amma həddən artıq həssas bir yanaşma tələb olunur. Çünki elə etmək lazımdır ki, nə atılan addımlar hər hansı bir məhdudiyyətlər kimi nəzərə çarpsın, eyni zamanda virtual aləmdə xaosun, özbaşınalığın baş verməsinə zəmin yaranmasın. Bu aspektdən də təbii ki, ölkə qanunvericiliyi bu prosesə tamamilə uyğunlaşdırılır. Mediada peşəkarlıq problemi var. Yeni nəsildə şübhəsiz bu peşəkarlıq mütəmadi olaraq nəzərə çarpır. Ayrı-ayrı saytların, yeni yaranan internet saytlarının fəaliyyətində biz problemləri qabarıq şəkildə görürük. Çünki yeni yaranan internet media qurumlarının böyük əksəriyyətinin bir çox hallarda etik normalara əməl etmək edə bilmədiklərinin şahidi oluruq. Şübhəsiz ki, bu istiqamətdə Mətbuat Şurası ictimai qınaq faktorlarından kifayət qədər istifadə edir. Reket jurnalistikaya qarşı mübarizə komissiyasının fəaliyyəti artıq genişləndirilir və bura artıq dövlət qurumlarının da nümayəndələri təmsil olunacaq. Yəni, media artıq dövlət qurumları ilə bu problemi birgə tənzimləyir. Qərar verib, bu istiqamətdə addım atılacaq ki, bu da vacib şərtlərdən biridir. Treninqlər keçirilir jurnalistlərin peşəkarlığının artırılması istiqamətində. Jurnalistika fakültəsi ilə media qurumları arasında əlaqələr genişləndirilir. Təbii ki, bu çağırışlar meydana çıxdıqca biz də, Azərbaycan mətbuatı da bu problemlərin aradan qaldırılması üçün adekvat addım atmağa çalışır. Virtual aləm, internet, sosial şəbəkələr, söz və fikir azadlığının inkişafına nə qədər töhfə versə də, eyni zamanda insanların şəxsi həyatı üçün bir o qədər də problemlər yaratmaqdadır. Bu aspektdən də media bu qızıl xətti və qızıl cizgini qorumağı bacarmalıdır. Daha öncə sözümüzün ilk başlanğıcında təsadüfən demədim ki, söz ilk növbədə məsuliyyətdir. Mətbuat adamı üçün, mətbuat nümayəndəsi üçün harada olursa olsun, sosial şəbəkədə və yaxud internet mediada, çap mətbuatında, televiziya ekranında birinci növbədə sözün məsuliyyətini başa düşməlidir. O sözün kimə ünvanladığını, hansı auditoriyaya ünvanladığını və o sözün hansı problemlərə yol aça biləcəyinin mahiyyətini düşünməlidir. Bu aspektdən bu yanaşma tərzini mən təkcə media nümayəndələrə aid etmək istəməzdim. Artıq dünya dəyişir. İnformasiya texnologiyaları inkişaf etdikcə hər bir vətəndaş informasiya daşıyıcısına və yayıcısına çevrilir sosial şəbəkələr üzərindən. Bu problem eyni zamanda bu məsələlər vətəndaşın özünə də aid olmalıdır və hər bir insan artıq daxil olduğu internet məkanında, virtual məkanında ilk növbədə öz məsuliyyətini dərk etməlidir. İlk növbədə yaşadığı ölkənin qanunlarına sayğı ilə yanaşmalıdır. Başqa insanların şəxsi həyatına, düşüncə tərzinə sayğı ilə yanaşmağa bacarmalıdır. Qənaətimə görə bu proses, bu istiqamətdə maarifləndirmə işi kifayət qədər ciddi aparılır və mən Azərbaycanın bu sahədə də önəmli addımlar atdığının şahidiyəm və bundan sonra da bu prosesin davam edəcəyini mən düşünürəm. Mən istəyərdim bu məsələyə mən də münasibət bildirəm. Bilirsiniz, hər yenilik özü ilə eyni zamanda problemlər də gətirir. Yəni, fikir verin, yenilik vardırsa, deməli, bunun üstündə artıq fikirləşmək lazımdır. Bu yeniliyi cəmiyyət qəbul eləməsi üçün yeni qanunlar lazımdır. Cəmiyyət bunu dərk eləməlidir, dərindən dərk eləməlidir. Sözümü gətirirəm, bu bayaqları yeni müasir mediyadan söhbət edirik. Baxın, bugün internet şəbəkəsindən istifadəçilər, yəni internet
sosial şəbəkələrdən istifadəçilər, eyni zamanda vətəndaş jurnalistikası deyilən bir terminin belə deyək, ortasına düşürlər. Yəni ki, daşıyıcılar, yəni ki, artıq vətəndaşlar kütləvi şəkildə jurnalist kimin cəmiyyətdə istənilən məlumatı ictimailəşdirə bilirlər. Yəni, indi artıq biz jurnalistikadan çox vətəndaş jurnalistikasından danışırıq. Ona görə də bunu birinci, indi belə deyək, hər kəsi səhvinə görə həbs eləmək mümkün deyil və yaxud da ki, kimisə ləyaqətini alçaltdığına görə hər kəsi sərt formada qanun çərçivəsində cəzalandırmaq mümkün deyil. Yəni, onun üçün və Azərbaycanda belə bir açıq deyim, tendensiya da yoxdur ki, tutalım kimisə mətbuatda yazısına görə və yaxud da sosial şəbəkədə paylaşmasına görə kimisə həbs eləsinlər. Belə bir ənənə də yoxdur bizdə. Baxmayaraq ki, qanunlarımız var, amma belə bir ənənə yoxdur. Demək istəyirəm, yəni burada artıq peşəkar jurnalistika cəmiyyətdə, bayaqlar qeyd olundu, burada marifləndirmə işini düzgün aparmalıdır. Yəni, cəmiyyət artıq ictimai fikirdə yeni, müasir texnologiyalardan istifadə xüsusilə həssaslıqla yanaşılmalıdır. Bəhruz müəllim, mən sizə də, Elçin müəllimə də təşəkkür edirəm. Bilirsiniz, bu elə bir mövzudur ki, mətbuat, söz... Saatlarla danışmaq olar, bəlim. Və biz nəyisə bir məsələni açdıqca, o özü ilə bir başqa məsələnin müzakirəsini gətirir. Bu baxımdan çox şirin, çox xoş söhbətimizi müvəqqəti olaraq dayandırırıq. İnşallah növbəti verilişlərimizdə davam eləyəcək. Əsas odur ki, biz bugün beynəlxalq müstəvidə keçirilən, qeyd olunan bu mətbuat, söz azadlığı günündən yan keçmədik. Yəni, bir qədər müzakirə edib tamaşaçılarımıza, yəni biz də bu dünyada varıq, bu beynəlxalq arenada varıq deyərək müraciət etdik. Əziz tamaşaçılar, qonaqlarımız Elçin Mirzəbəyli, Xalq Cəbhəsi qəzetinin baş redaktoru, Bəhruz Quliyev, Səs Media Qrupunun rəhbəri. Dahi Nizami Gəncəvi söyləyirdi ki, sözün qanadları var quş kimi incə-incə, dünyada söz olmasa nəyə lazım düşüncə? Yəni, o sözlərdən istifadə edək ki, onlar bizim düşüncəmizi doğru düzgün şəkildə idarə edib cilalaya bilsin. Minnətdarıq sizə bir daha. Təşəkkür edirik və proqramın bu məqamında sponsorumuzdan bəhs eləyək sizə, əziz tamaşaçılar. Reklamlara keçməliyik. Qafqazın ən böyük mebel kompleksi Bizim Ev. 70-dən çox tanınan mebel brendi sizə təqdim olunur. Yeni müxtəlif çeşidli mebellər var burada. Təzə evlənənlərə xüsusi güzəştlər, müxtəlif üslublarda yataq, yumuşaq mebel.